Revanşist qüvvələrin şərti sərhəddə ehtimal edilən bütün təxribatlarına qarşı preventiv tədbirlərin görülməsinə hazır olmalıyıq. Müdafiə Nazirliyində keçirilən xidməti müşavirədə orduya konkret tapşırıqlar verilib. Müdafiə Naziri Zakir Həsənov bildirib ki, qoşunların döyüş qabiliyyəti daim yüksək səviyyədə saxlanılmalı, ayıqsayıqlıq artırılmalıdır. O da vurgulanıb ki, Azərbaycan ordusunun arsenalına daxil edilən yeni silah, texnika və hava hücum vasitələrinin imkanlarının, həmçinin effektiv döyüş tətbiqinin təlimlərdə dərindən öyrənilməsi əsas tələblərdəndir.